Sabahat izleyiciler, kanalımızın neyi, kanalımızın kimi, kanalımızın abunəçiləri. Kanalımızın abunəçiləri DFL Liga 2023-cü sezondur. Və 18-ci turda kimlər qarşılaşır? Kimdir bu komandalar belə? Bu qara 37 nömrəli oyunçu isə Füzuli komandası. Belə Füzuli komandasıdır. Profesyonel statistik takım belə Füzuli komandası. Füzuli komandasıdır. Və onların rəqibi kim olacaq? Onların rəqibi göy formada dəhşətinski, belə profesyonel statistiki bir takımdır həqiqətən də. Yerə göyə sığmayan bu Qafqazın dəmsilçisi Araz. Kim Araz nə? Araz ətər? Bakı. Araz Bakı. Araz Bakı qəbədəsi. Araz Bakı qəbədəsi. Biz yavaş yavaş keçək. Öz mövqeyimizi ağaraq. Öz mövqeyimizi nəyək? Öz mövqeyimizi tutaq. Tutaq öz mövqeyimizi. Yavaş yavaş tutaq. Tutu nəyək? Tutun ağaraq. Tutu yerimizi tutaq. Tak, mən yavaş-yavaş çıxıram. Sübin hazır abi, gedə bilərik. Tak, hakim fiti verdi, oyunda nağardı, başladı. Və demək olar ki, günün ikinci mərkəz oyunu. Araz Bakı ilə Füzuli qarşıdurması. Görək bu oyunda hansı takım daha güclü skor futbolunu maaş etdirəcək? Füzuli yoxsa Araz Bakı? Komandaların bir heyətinə baxım, görüm kimlər var, bugün də kimlər gəlib. Füzuli komandası qapıda Divnihat. Divnihat, bəli. Qapıdadır, müdafiədə, mərkəzdə. Bağrov Emin De Rossi. Solda Necəfzadə Kamran, sağda oynayacaq Həsənov Orxan. Hücumda Hüseynov Sərvan və Və yəqinşi Mamedov Emadin. Araz Bakı'nın hücumu qəşək. Araz Bakı'nın hücumu. Bakı'nın nəyi? Arazı. Araz Bakı'nın arazı. Araz Bakı'nın hücumu. Deməli, qapıda, sastavı qapıda. Kənan Mamedovski. Kənan Mamedovski. Müdafiədə sağda. Vidiş Rəhmanovski. Solda Sürət Profesyonel Stiski. Mərkəzdə oynayacaq. Mərkəzdə oynayacaq Həşimov Orxan. Hücumda yəqin ki oynayacaq Piriyev Murad. Və Zaşitədə biraz dəstək olacaq yəqin ki Ramin Qasanov Elkibitanov. Siyo heyətlər Bəllinski və baxaq Görəyinski. Kim bu günləri daha güclünski futbol nümayiş etdirənski. Hər iki komanda idealıdır. Füzuli komandası bildiyiniz kimi bu oyunda qələbə qazanmaq istəyir. Özü də ki, çox vacibdir qələbə qazanmaq. Çünki bildiyiniz kimi Şamaxa komandası məqlub olub Elbayta və Elbayta daldan sıxır. Daldan sıxır. 4-cü pilədə gedir komanda Füzulini və arxadan sıxır. Füzuli 3-cü pilədədir və ona görə də komanda Füzuli komandası bugünkü oyunda mütləq şəkildə qələbə qazanmalıdır ki həm Şamaxın arasındakı fərqi azaltsın və hətta daşı ikinci yerdə çıxmaq ehtimal var. Desəm, bilmirəm, orada tur incələrinə baxmaq lazımdır, xalların nisbətinə baxmaq lazımdır, tam yadımda deyil və Elbaytdan da, yəni ki, xal fərqini saxlamaq yerinə qalsın. Çünki bildiyiniz kimi Şərur komandası turniri belə deyək tərk eləmək iddiası qaldırıb və ona görə də hal-hazda yəni komandalar mövqeyi demək ki, demək olar ki birinci yerdə Şamaxıdır, ikinci yerdə Füzulidir, üçüncü yerdə El Bayt. Ona görə də hal-hazda qırğın sütü qoyu söhbət gedir və Araz Bakı da formal olaraq 4-cü pilədə hal-hazda qeyd eləmək olar. Ona 5-də olsa da ona görə də bugün bu dəqiqə hamı o həmən plus da ki belə deyik aşağı pilələrdə olan komandalar üçün daha bir A Ligası üçün şans yarandı Şıdılı komandası turniri. Əgər tərk eləməyə, Şıdılı komandası tərk eləməyə turniri rəsmiləşsə, yəni ki, rəsmiləşsə o deməkdir ki, komanda belə deyək
dördüncü texnikini alarsa, rəsmi texnikisini alarsa dördüncü, ondan sonra Jussio Day Alividerci Mama Mia. Alividerci Maya Mia Mama. O Şimondan. Короче говоря, ona görə də Ştun hələ dala qayıtmaq yanı şansı var. Yəni hər iki 3 dənə maksimum texnika ala bilər komanda və dala nə edə bilər? Dala nə edə bilər? Dala qayıda bilər. Dala qayıda bilər. Ona görə də çünki bizim tariximizdə, bizim futbol tariximizdə belə hoqqalar, haqq hesablar hələ çox olub. Ona görə də qayıda var ki, bir var iddiası, bir var turniri tərk etmək iddiası, bir də var ki, rəsmi olaraq turniri tərk eləmək. Yəni ki, tərk etmiş sayılmaq. Qəşəy! Sözü qəbçisi bu. Keçən turun ən yaxşı. Vay, sözü qəbçisi. Həsənov. Xaroş, zərvəzayət. Sola, Ema. Yavaş, yavaş, sürətlər artıyoruz. De Rossi. Sağdan. Orxan. Baxdı, fikirəşdi, keçmədi, Həşimov. Vay, vay, yetdi, ola. De Rossi, sola. Emadin. Keşək, tüsək kimi, sırma zahid. Ema, hop. Yox, qabay kestilir. Keçən tur Arazbaş qabadası guiding team, yox, qaydi başlı. Hard rock, yox, ey, baxış, hard rock neydi? Gohard komandası ilə verdik. Bərbərə qalmışdı, bərbərə qaldılar. Gohard komandası da verdiyim bu turun çempionatının tapıntısı da sayıla bilər. Çünki komanda favoritlərlə çox dirəşiyoruz. Çox dirəşiyoruz komanda favoritlərlə. Və baxıyoruz. Qarxıya, qəşi, sulut. Yavaş, bax, iki verdi. Nusret. Qəsəy, baxışını sələyək. Genə Nusret dedim, dən görüm, beyim getdi, genə beyim getdi. Pedagogiskaya belazıdır. Arada o sistərin adların qarışlıyoruz. Arastun başlayın. Arastun. Belə Arastun o sistə əsladı. Səhv sağlara məşhur Nusret var, belə deyək, kabis. Ətçi belə, ət oryangədə var bilən tanım, məşhur türk ət oryangədə duz səfəngədə belə, duzu bu oldu, duzdan bu oldu belə özü çox duzlu olandı belə, çox duzlu olandı belə, duz səfər hər yerdə belə deyik səfəliyoruz duzu, havayı duzu səfəliyir və o həmən o duz səfən oğlanla belə mən hər əstunu səhv salaram, çox oxşuyurlar və yaxın ola bilsin, bəlkə də yaxın qohumdurlar, bir tanımıram. Gələk yax, soruşum eləyim, çox oxşuyurlar Ərəstunla Nusret Qəssabist Duz Təpənist, Duz Təpənist. Vəh, sən azıcı qal girəcəkdir, bilədir. Və daha bir iqlavı olacaq. Çox maraqlı oyunların şahidi bir günə. Vay, sənəyə azıcı qal girəcəkdir. Qəsanov arxıya. Div bə. Div bildiyiniz kimi bu turnirdə yeganə qapçıyızdı ki, Pian Tatrik eləyib. Pian Tatrik, yəni 5 dəfə turun qapçı seçilib. O 5-dən 4-ü dalbadaldır, bildiyimə görə. 5-dən 4-ü dalbadal olur. Bəli, 5-dən 4-ü tapıda olub. 5-ə, Sərvət Zahid. Füzuli komandasında bir aralar profesional statistik oyuncis vardı. Bəl Suleyman, Rodrigo Emiliano. Bəli, bu oyuncular nəsə görsəmir. Bəl Suleymanı biz yenə də Füzuli komandasının heyətində görmək istəyərik və yaxın kimi belə başa düşürəm ki, Doğrudur. Qəşək etsək kimi. Yəqin ki, Bəl Suleyman yadından çıxıb zayafqada varmı, yoxsa yox. Bəl Suleyman, əgər varsa, yəqin ki, Bəl Suleymanı Elbayt kimi komandaya qarşı oyuna gətirəcəklər. Elbaytla və yaxud da Şamaxı ilə.
Yəni elə bir ağır oyunlarda, elə bir tipli oyunçular əlbəttə ki, komandaya sastavda lazım olacaq. Hər oyuna gətirmək olmur. Elə ekstra klas oyunçuları, professional statistiki belə Süleyman Beylərə gətirmək olmur. Amma kişi belə deyik, belə oyunlara təkdək turda dedik ki, dövrədə bir dəfə olan ağır oyuna gətirmək məncə olar. Kişi Yemin Terrasiya Terrasiya sola Hema Qəşək Kəvrədizadə və Nəcəvzadə deyizədir Brezilya bir kişi Tut-tut nimnoşka Brezilya Uşumunu Kəvrən Hoppa Sərməz Zahid Hema Krasavsik İ Oy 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 Çox maraqlı skoyun şahidi. Hələ ki təmiz məmiz oyun gedir. Follar da yoxdur. Və Piriyev Murat bəli. Söyüxdür hava deyir. Hava söyüxdür. Hava söyüxdür. Butkadan butkadan deyir. Geyinim vəlimə. Hoppa! Ay ay ay! Yox ey ay. Bəli, Araz Bakı bu il mən də çempionluq əldən verib, amma ki, ilk üçlüyə düşmək şansı yəni yerdə qalır. İlk, belə deyək, üçlüyə düşmək şansı komanda qalır. Ay, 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 səriyə, iqlavoy. Amma Araz Bakı bu il, düzdür, deməzdim ki, çempionluğu məqsəd qoymuşdu komanda, amma ki, Yəni, A Liga, əsas məsələ A Liga düşməkdir. Əsas məsələ A Liga düşməkdir. Əsas məsələ nə idi? Əsas məsələ A Liga. A Liga nə qarmaq idi? A Liga keçməkdir. Məncə də Araz Bakı bu gedişatla A Liga rahatlıqla keçəcəyində görək də baxaraq görək turnirdə tədə gələn komandalar üçün tədə gələn komandalar üçün şans yadılıb 3 dənə yeni komanda üçün yəni gəldiyinə görə 3 dənə yeni komanda gəldiyinə görə Onlara yəni ki, şərt qoyulub ki, 5-ci yeri tutsalar belə, yəni axırdan qalxıb 5-ci də olsalar belə, həmən komandaların heyətini də biz A Ligasına verə bilərik. Çünki komandalar demək olar ki, 0 xalla başlayıblar. 3 xalla kimsə 0 xalla başlayıb turniri. Yəni bu gedişatdan 5-ci pillədə qərar aşarlarsa, həmən komandalar onda defa tərəfindən Defa tərəfindən nəyəcəklər? Defa tərəfindən komanda tutulayacaqlar A Liga. Deyil, gid ola bu. Gid ola, gid ola. Sola. Oy, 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 çiçək, çiçək. Axır, ki axtardın sən, gəllə. Rastun. Oy, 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 səni. Вообще да аут, то аут. Аут, иди вообще-то. Йо. Аут, иди, йо. Опа. Вот, все, вот. Эма. Серван, Усенов. Arxıya, Derosiyev Qəşək Hema Fizuli Kamal hücumu davam ediyoruz Kamran Zonları yaxşı bağlayıb qaladı
Yok alınmadı. Div. Derosiye. Orhan Esenov. Fizuli komandasına top hele iki gezdirirler. Sağa sola buzda buzda. Fırıya fırıya. Öy selam. Betovka. Oy oy oy. Köşe. Ay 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 ay. Şabatinski. Şabatinski. Sef. Ve Ema. Ema Mamedov. Ema Mamedov. Topu setkaya nagardı. Topu setkaya nagardı. Topu setkaya kavuşturdu. Topu setkaya kavuşturdu. Ne göre Araz Bakı'nın cevabı necə oluyoruz? Arazdı, ye. Kaçız div, div bir ara beyin çövmüşdü. Transfer olmak istedi başı kapadılar. Maaşın kaldırdılar, dediler yok yok, ara gidince, ara gidince kaka. Hop! Geçey. Ye! Köşey! Gasanov! Yok, keşmedi! Piriş! Piriyev! Patsibi! Köşey! Piriyev! Ay ay ay! Oy ay! Sarı kartı hoca! Ne bak şöldürdü. Ne bak şöldü. Sarı kart verdiler Orhan Eşimo. Gel. Rastın. Gel. Karoş Krasovçik Köşey Seçimi Alatı Ay şimdi işte Ay şimdi işte Ay şimdi işte Ay şimdi işte İşte Ay şimdi 5 şuna gelecek yakın. Sabaha gelmeyecek. Sabaha gelmeyecek. Gel! Oy oy oy! Seni dağıtmayacağız kula. Ne bilsen? Ha yaş. Esenov. Hoppa! Ema! Merkeze Kemran! Kemre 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 oy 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 kapsiz veyşi veyşi kapsiz Kemran Hesab veyşi tüyo kapak ne verdi kapak attı kapak attı kapak attı fırra koy yerine fırra koy yerine gel Ema solla Serman Zahid Çeri çeşmedi ve Ema Fizuli Kemal'a hücumu devam ediyor. El soldan Diyan'da. Hey yavaş yavaş kedi bir diş. Hop. Köşey. Bəli görək bu günləri Həşim Orxanın batareykaları neçə dəqiqə işləyəcək? Neçə dəqiqə işləyəcək? Adətən 30-35 dəqiqədən çox getmir. 30-35 dəqiqə maksimum. Ha? Yox da problem oldu ki tez batareyka tez tutardı onda. Zamin de var, zaminleri var, zaminleri var, düzeləcək. Yazılar etkiye koya bilər. Hop! Keş, oy, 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 çiçək, çiçək. Murat, keş, oy, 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 pozuma gel, ya. Alın var. Ha? Məndə iki dənə ondan var idi, Nike Merlin var, ah. Premier Liga'da oynayanın. İkisi de ağızından bırak atmışam evde qal.
Onların problemi de neyse, topun problemi de o. Zavaskoy bıraktı neyse. Hərəsinə 150 manat pul vermişdim. Və getdilər. Qəşəy, Piriyev, Piriyev. Hop, hop, hop. Qəşəy. Oy, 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 dabası koyma gəl. Gəllə. Div, madəz div. Vədə. Qəşəy, çöldə. Qafdan. Qafdan başlı. Nətər. Ha, nətər. Bir dəqiqə. Just a moment. 5 dəqiqə qaldı, nə səbir ol, 2 dəqiqə. 20-ci dəqiqədir, dəqiqə qutarsın. Şamran. Keçmədi. Ramin, Piriyev. Piriyev, qəşək. Texnik gərəkən. Hava, hava. İyi, bidiş. Xoroş. Və qapsız div. Sola və getdi Ema. Ema, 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 Ema. Hop, yox, getmədi. Ema, arxıya, kamera, yox, oy, yox, səni. Qəşək patsibə idi, qəşək patsibə idi. Ema patsibə getdi, bir dənə də, oy, oy, oy. Yox, girmədi, girməyəndə girmir. İqlavoy. Ay şimdi dedi Glavoy'da. Ema. Kapsıyla pişik gibi de kapsı. Pişik gibi de. Ova, ova. Bidiş. Hele Karaz başı. Cevabı golünü vurabilmir. Hele kişi vurabilmir. 1-0 de şut. Koroş de Rossi. Sağa. Serbaz Zahid. Arkaya. De Rossi. Soluna. Ema. Yine soldan, Kevran. Kevran bakır, baktı sağa. Fırattılar, geçit, seçimi. Hoppa. Ve bakır, aktarır. Çöbürüyü, çöbür mü? Orası, o. Koroş. Ve arkaya. Soldan, pressing var, pressing var. Kevran, icim zaldı. İyi, oy, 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 iyi, hayal sana. Jackpot! Jackpot! Bravo! Kavran Nəcəmzadi! Bir dənə jackpot, bir gol. Bəli, dizliyə dizliyə getdi və Kavran Nəcəmzadi. 2-0, həli, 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 oyun başladı, həli, başladı. Oy, nə deyilə? Oy, taro, nə? Oy, oy, oy. Terledi Murat Piriyev. Soyuna sonra gidiyor be. Soyuna sonra gidiyor. Terriye terriye gidiyor. Rasun. Gel. Rasun. Sola. Piriyev. Gel. Rasun. Sola. Heşimo. Cip. Biraz. Oy. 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 Profesyonel stilistik hareketler. Karo. Heşimo. Heşimo. Bakhtar. Bakır. Ge ay ay kaçım ya nerede bu kapalı? Gel hava hava hop hop hava iyi Allah gel sıktılar tam kapadan tam kapadan tam kapadan Gasanov Ramin Gasanov Ramin over there Gasanov Ramin bravo Gasanov Ramin. Hesabla kişi fər qazaldı, 2-1. Arazba kişi qıdıqlaya qıdıqlaya gedir. Qıdıqlaya qıdıqlaya gedir, 2-1 hesab. Və görəyə Füzuli nə qalacaq? Həsənov. Həsənov. Sola, Ema. Nə mərkəzə? Qasanov. Kamran. Hoppa! Gələ, içəri. Yox, yox. Out. Köylər Araz Bakıdındı. Murad. Sıxdılar. Muradı sıxdılar.
Köşek kabziri de. Kabziri de. Tuncay. Tuncay Şanlı meydançıya girdi. 20 numaralı oyuncuyuz Tuncay Şanlı. Fizuli komandası niyetinde. Tuncay Şanlı. Sırazla uzaklaştı. Sırazla uzaklaştı oyuncularından. Uglavoy. Eşimov. Böyle batareykası zayıf oyuncu. Batareykası zayıf oyuncu Eşimov. İyi. Oy. Haydi de vay evreydi. Oy. Orada burada deme. Orada burada deme. Orada burada deme bir yavru olarsan. Orada burada deme. Rastu. Ahtarır, ahtarır. Uzun bir yerbaz. İyi kapçı. Oy. Güneşiydi. Ve Gılpay. Kapçısı Gılpay gitti. Ve Gılavoy. Yine Gılavoy. 2-1 hesap. 2-1. Tar. 2-1 hesap. Son saniyeler. Time'ın son saniyeler de yakın ki hakim. Düdüğünü çalacak birazdan. Gül. Yok. Bir tane. Kaputka 2. Eşimov. Patrika zayıf olan. İyi. Krasovçik. Rastur. Gül. Ve kapçıydı da. Şık gibi de kapçı. Ve birinci sabitti. Birinci sabitti. Belki saf hasreden su. Saf hasreden su. Olur. Yes. Böyle. Saf hasreden su yeni birlikte olacak. Ama ben yakınlaşım ben takımlara. Ben takımlara ne varım? Takımlara ne ineyim? Takımlara ben ne varım? Ne ineyim? Ben yakınlaşım. Yakınlaşım kime? Yakışı oldu değil. Yaxşı oldu deyir, yaxşı oldu. Yaxşı oldu. Yaxşı oldu deyirlər. Yaxşı oldu. Deyirlər yaxşı oldu. Deyirlər yaxşı oldu. Yaxşı oldu. Deyəcək hər şey, həyatdır. Deyəcək. Hər şey yaxşı oldu. Sadəcə biraz simiçka çıtlamaq lazımdır başqa işlə. Biraz simiçka çıtlamaq deyəcək işlə. Hər şey yaxşı oldu. Hər şey çıxı. Sən orada gördün o top çıxıbdı. Ha, harada? Harada gördün o top çıxıbdı. Gözüm, mənim gözüm. Gözüm. Oy, yox. Söhbətlər gedir burada, söhbətlər gedir. Bəli, bu antrenör də burdadır, Oy. Patrik Alexander yavaş-yavaş. Zətkə lazımdır. Like verin. Abi, paylaşıq səhifəsini yemişdik. Hörmətli izləyicilər, qılamcı davetçiləri. Şimdi size başlayalım. Yok aşağıda bir iki səhv durur burada. Səhv durur. Bu rəqibin teritoriyasında da. Al. Yemem başlayalım da gördük. Profesyonelsiz, koyucuyuz. Şöyle. Hoppa. Yemem. Kim yerdi hesabı ile kim fizurluğun xeyrine deyim. Xaroş. Ay. Ema hazır qala komandasının 3-cü qolunu yapışdıracaqdı. Rəston Kamran deyir davay pressing uşaqlar. Pressing lazım Əşimov. Arxaya keçmədi. Qəşək. Hop yox işte de yok idi. Və getdilər. Rəston Priyev. Al. Hadi Rusiya şöyle. Əsənov Ramin. Xoruş deyir Rosi. Sıxırlar, ərazibaşı da sıxır belə. Heç kim bura ucuma gəlməyib. Heç kim ucuma fikrində deyil. Sağam, Qasanov. Dev. Yox, yanıba. Həli, Nihat. Hafsas dizi qəbçiz, Nihat. Olan Derosi. Hoppa ya. Hecimov. Oy seni oğlum. Hecimov yavaş söylüyorsun. Ben söylüyor yavaş Hecimov. Batareykalar söylüyor. Batareykalar çiziyor. Batareykalar çiziyor. Keşe. Oy. Çiçek. Hoppa. Keşmedi ama. Sağdan Serbaz Ayet. İyi kapçı yeridir.
Qasım şiş kimidir ki, çətirləyən yaxşı qabısı Kənan Məhmədov, gəllə. Az qala gözləyəcəkdir. De Rossi'nin zərbəsi. Yaraston. Bas mərkədə keçmədi, Sərmaz Aid. Və yetdi Həşimov. Həşimov, Həşimov. Qapçı bir əllədi. Div. Profesional. Şapalaqla çıxartdı Bodiz. Gəllə. Ay, haydi da vaya. Buraya Belə qıl olara, belə qıl olara. Rəstun, dirə buraya da, belə. Necə girmədi? Bu nətər oldu? Əllərin sağaclı. Eliyev dirə, nətər oldu? Gəl. Bu nətər oldu? Cavara oğlan da yaman oynuyor bu günleri. Cavara oğlan. Orhan Qasanov. Hələ kişi meydançıya bırakmıyorlar. Rasim Qobustanski. Bələ meydançıya girmiyor. Bələ kişi və dağ adam Kamil. Kamil Təmirov. Təmirov Kamil meydançıda yoxdur. Tuncay Şanlını ikinci istənin sonlarına bıraktılar. Biraz ora-bura dığırlandı. Dığırlandı sonra çıxdı. İkinci istədə Hələ kişi yoxdur. Hələ ki dığırlanmır. İkincisi də hoppa. Zonaları möhtəşəm bağlayır. Həqiqətən də Araz Bakı Qafqaz komandası. Kamran. Hop. Oy. Normal idi. Qafçı da reaksiyonu göstərdi. Hüseyin Alsırğan Zahid. Qulavoy. Çəri. Hop. Xaroş. Mərkəzə. Derosi. Hələ ki gəzdirir. Sol cünaha. Kamran. Ema. Top göylərdə qaldı. Və al. Out. Araz Bakışı da olacaq. Keçir də bilmədirlər. Rossi. Ay kişi. Bir deyişdirir. Ay kişi bir deyişdirir. Mərkəzə. Çox biraz riskli ötürməkdi. Derosi. Soldan. Sərvan Zahir. Hoppa. Qafçı maladis. Çox yaxşı oxuyur oyunu həqiqətən də. Kənan Məhmədov. Boşdu. Oy. Boşdu başına bu. Turun qafçı seçib və gecildi. Ümumiyyətlə turnirin ən yaxşı qafçılarından biri sayılır Kənan Məhmədov. Və daha bir sıyıf Kənandan. Qəşəy Murat Riyev. Keçə bilmədi. Rossini keçə bilmədi. Bu dağ kimi daşıdı ki. Lay divarı. Lay divarı daşıdı ki. Rossi. Hemay. Hop. Köşe sola. Necəf Zadə. Sola. Yox. Evi dişi. Keşmək olmadı. Biraz ay kişim biraz köşeli böyle bir şey. Ay kişim biraz köşeli. Hep hafızasız ay kişim. Kişim öyle böyle. Hop. Valla şeydi fikirle be. Derece. Düzelmeyen bir şey yok. Derece düzelir. Uzun ötürmeli ve burada div. Div namesti. Krasavçik. Xaroş. Soldan Ema. Qəşək. Baba. Ramin Qasanov. Xaroş. Həşimov. Gəl. Ay. Okey veriyorsun. Gəlciyiz. Yapıyorsun abi. Kamran gedir. Solay. Ay. Girdi. Sərvan Zahid. Sərvan Zahid, bəli, Sərvan Zahid qovurdu. Sərvan Zahid.
Bravo. Hüseyinov, Serman Zahir. Hesap 3-1. 3-1 oldu. Fizdurik komandası önder 2 top. Ve yüreğin diye Razıbaçı da var. Hocam Razıbaçı da ise. Hele çişti galiba. Hele çişti galiba. Vay ya ya. Piriyevs. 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 Söyle. Piriyevs. Hele Piriyevs. Murat Piriyevs. Piriyevs. Hele sığın arkaya geldi sizler. Fıkırıçsındı. Hoppa. Fıkırıçsak çek. Hele açı. Hop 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 hop. Tekniçki. Oy oy oy. Kapçı. Bravo Kapçı, bravo. Bravo Kapçı, bravo. Дерой сюзи, унижек, главой, аут, почти. Дев. Дев, дев, сюда. Телес, физдули говорит, стреляться гири ухто. Ты машина гибишь, машина тебе гидеть. Я на автобус за терреблик. Дев. Опа, кэш, оп, оп. Алмады. Красавчик. Сюда, чешмеди. Сервазает. Tabaskoy, ay ay ay, ikili birader, hasseli, bidiş, haydi davaya zorladın, çok eledin, koy geçsini, zımbala geçsini, zımbala, zımbala geçsini, zımbala, hoppa, böyle zımbalar, zımbala geçsini, zımbala, şöbrede zevzade, böyle zımbala geçsini, zımbala. Ne baş veriyor ya, kişim de değil ha. Fair play böyle, fair play. Fair play böyle, öyle değil kapçı dedi mi ha demişti. Oy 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 oy. Kapçıyı çıkarttı, kapçıyı. Pişiyiz böyle, kapçıyı pişiyi çıkarttı. Kapçıyı pişiyiz. Murat Piriyevs. Piriyevs solundan barbe girdiler ve al. Baralar Razbaçı'ydı işte. Sıbabov geldi ya Razbaçı kavadası bir dizi gibi. Hem işi bazlı Bırtız golüf. İki Hasanov Üzbeyüz. Orhan Hasanov ve Ramin Hasanov. İki Hasanovlar tapıştı. İki tane Hasanovlar tapıştı. Vay oldu. Hashimov. Ve kontradak olacak ve Kamranzadeh. Allah. Ve kontratak eden birin Kamran Necefzadeh yapıştırdı. Kamran Necefzadeh. Kamran Necefzadeh. Dört bir oldu hesap. Fizdurik komandasının üstünlüğü 3 topa çatdı. 3 topa çatdı ki. Ve yavaş yavaş. Bəli, bu mühteşem profesyonel statistik oyuncusu geldi. Bayramov Orhan. Bayramov Orhan gelişti. Orhan Bayramoviz. Köşek. Fizdurik komandası niyetinde Orhan Bayramoviz. İyi, arası. Sola. Krasavçik. Ne baş verdi burada? Bak kişi evde işte.
Ay şimdi ne diş tarafta? Хорош. Оп! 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 Сагнан, Рамин, Касанов. Ал. Гейлер ал. Пшик gibi de yaptı. Tanir ya bu. Tanir. Ha mı Tanir? Uglavoy başlayacak. Haşimov. Hele ki Haşimov bat. Hoppa! Haydi davaya. Haydi davaya. Haydi davaya. Kamran, Necefzade. Kamran gelir, erir. Kavzi de bir çıkabilir. Ay ay ay. Oy ay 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 ay. Bayramov. Tanımadım seni Bayramov. Tanımadım. Saçlarımı kırmızan. Keçeler yüzen. Tanımadım seni. Ne başlıyordu? Vaxta stop. Vara baxlar vaxta stop. Vaxta devam ha kim ne deyir direk yoxdur. Ha kim yox deyir yox. Ne deyir? Yox ne deyir? Deyir yoxdur. Bastına bas klopkanı bastına. Klopkanı bastına bas klopkanı. Biraz daha gol balı. Deyip. Çok hile gör kapçiz. Bayramov. Çeşmeli Eşmov. Sola Murat Priyeviz. Priyeviz, Priyeviz. Ey главой. Yo. Kaşay. Ema, hoppa, dağ adam, bəli, dağ adam, Şamil Təmirov medasiyaya daxil oldu. Ramin, yox, o da işi. Allah başlasın, Allah başlasın. Derosi, Kamran Əcəzadı, sağdan, keşək, özür eləyir, Bayramov, top trelli. Pas keçmədi. Qəşəy. Ay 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 ay. Qəşəy. Ay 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 ay. Heyf oldu pas. Pasın içinə zad oldu deyir bəzər. Çox maraqlı oyun gedir həqiqətən də. Çox maraqlı oyun gedir. Yəp. Gəl. Dağ adam, dağ adam özü, dağ adam, Krasavçik. Altı başladık ama. Hoppa! Hileger, hileger götürmeydi. Ama ki, ama ki komanda yolaşıp geçti. İrada da dıngaça geçti. Arastu. Sonra Ramin. Sağa. Gidiş. Merkeze Krasovçi, Kasanov, sonra Neşimov. Hoppa! İhoy! Sen o ayıydı o evrede. Kapsiz, kapsiz de bak, kapsiz de bak. Kapsiz de bak, sarı şort gelip. Kapsiz, sarı şort gelip. Oy, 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 oy. Hop, hop. Kvinsk hareket. Sağa, Bayramov. Soldan Ema. Bayramov, Bayramov. Seçimi. Ve yok, kapsiz. Kapsiz, bravo, bravo kapsiz. Kamil, dağ adam, dağ adam, dağ adam, dağ adam. Səhvi ötürmə və out sarılarında. Krasov çək, bir dənə də. Hoppa, yox, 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 yox. Kənan, özü başlayacaq, gələ. Arasın, hop. Ve getdi vidiş. Vidi, ola. Priyeviz. Priyeviz, qəşəy. Alınmadı.
Bəli, Bayram Orxan keçən oyundur. Yox, ondan qabaqki oyun snayperdən vuran oğlan belə. Snayper Chuck Norris'in snayperindən tuş gələn olan Bayram Orxan. Qapının tri. Qapının direyi. Şimov. Breakdans, Şimov. Breakdans. Köşe, Piriyeviz. Oy, oy, oy. Haydi de boyu. Buyurun lan. Kim gelsin? Kim gelsin? Gel. Oy, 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 oy. Div, div. Div, pentatrik div. Pentatrik Nihat. Pentatrik Nihat. Hələk turnirdə yeganə 5 dəfə turun qapçısı olub qapçıyız. Gel. Ya. Oh, qəbiriyoruz abi. Necəzadə, sol lan. İyi. Ay, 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 Allah. Dağ adam Kamil. Dağ adam Kamil. Və burada bravo, bravissimo. Və hesabda 2 fərq çoxaldı. Çoxaldı. Və yavaş, yavaş, şişi gidir. Şişi gidir. Nə olur, 5-1 də, yox? 5-1. 5-1 də. 5 nədir? 1 də, yox? 5-1 deyil. 5-1 də. 5-1 də. 5-1 də. 5-1 nədir? 1 də. 1 nədir? 5 də. Yox. Hop. Hay. Qapçıya da bax. Qapçıya da bax. Nədir? O bilirsən nədən asılıdır o? O baxırımdır sən mənim kartıma nə qədər platasından asılıdır. Belə deyən mənəm. Qəşək. Hop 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 hop. Gül. Divni ha. O şeydən asılıdır. Kartıma nə qədər atasından asılıdır. Görüm nə qədər atasından. Ondan asılıdır. İyi, ay, seri. Emin, ay Emin. Topun üstünde, top, top. Emin, ay Emin. De Rossi. Geçen baba. Ki, yok, yok. Kamil, Krasovci. Hamidov. Yok. Sonra Priyeviz, Priyeviz, Priyeviz. Yok. Çalan. Top, top, top. Orhan. Ema. Qar oy. Hop. Və ağa, ağa Səlim, ağa Səlim edəcək. Oy, oy, ağa Səlim. Professor Stis qıza işdi ağa Səlim. Qəşə oy, oy, ağa Səlim, ağa Səlim. Girdi. Ağa Səlimin ayağı düşmədi. Belə ayağı nə elmədi? Ayağı ağarmadı. Ağa Səlimin ayağı düşmədi. Və daha bir gol vurdular. Və hesab Ema, Ema vurdu gol de sanamsa Ema vurdu. Ve daha bir gol. 6-1. 6-1. 1-6. Ve Rasim Gobustanski. Meydançıya girdi. Rasim Gobustanski bravo. Oy. Ve bu da. Bu da profesyonel oyuncu. Rasim Gobustanski. Угловой мой щедр. Красавчик. Опа! Şimşək kimi getdi, şimşək kimi. Amma ayaq soxan olmadı. Ayağı nə edəmədilər? Ayağı soxmadılar, soxmadılar ayağı. Gəl.
Bəli. Bu günlərin Füzuli komandası üstündür. Əlbəttə ki, açıq və aydın, aydın və açıq, açıq aydın. Açıq aydın kimdir? Açıq aydın, yəni açıq aydın deməkdir. Açıq aydın. Sola qəşəng, hop, Krasevçik. Bəli, professional statistiki. Professional statistiki, abçiyiz, həqiqətən də bu günləri əllə gəlinirədi, amma xət əllə gəlinirədi və əllə gəlməyəndə eləmədi. Xət, xət. Ağa Salim, Salim ağa. Arxaya, Ramin Qasanov. Mərkəzə oynadı. Və Priyevis, Murad Priyevis. Murad, mərkəzə. Orxan, Orxan Həşimovski. Hop, hop. Oy, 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 oy. Bəli, bəli, bəli. Və Tuncay Şanlı 20 nömrəli oyunçumuz Tuncay Şanlı meydana girib. Tuncay Şanlı məşhur Pırpızbaşlıq, bəli, Pırpızbaşlıqda olan. Xoş. Tük. Oy, cız. Qəşəng. Həşimov axtarır. Nəysə axtarır Həşimov. Bəyəx tapdı. Bəyəx tapdı, yenə axtarır. Qəşəng. Basıma gəl, basıma, basıma gəl. Basıma gəl, qaqa. Rasim. Bu, nə başdı? Madis, ha sən diplom görmədin. Getdi. Həşimov. Bu, ötsə, Rasim yerində. Ağa, arxıya, Priyevis. Hop! İ, gəl. Qapçıya bax. Qapçıya bax. Mən nə qarım, diplom verim buna indi. Nə qarım, əvvəl. Qəşək. Profesional. İ, yax, yax. Girməyəndə girmir, ya. Girməyəndə girmir. Bayramov. Hop! Hop. Bir dənə hop. Xoş. Dağ adam, dağ adam topu saxladı. Dağ adam baxdı. Dağ adam sağa. Hey, Qasanov. Dağ adam. Gəl. Normal, normal zərbə idi. Getdilər. Ağa Salim. Ağa Salim pasağa. Priyevis, Priyevis mərkəzə. Priyevis oyna, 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 oyna. Açdı, açdı. Top tam çıxmalıdır, bildiyiniz kimi qayda var, qanun var. Qayda var, qanun var. Priyevis. Arxıya. Hoppa! İ! İ! Oy, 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 çiçək kimi, çiçək kimi. Qəşək. İ! Bu da nə? Oy, oy, oy. Şu, offside, offside, offside. Hakim offside, hakim offside. Ay, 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 bəli, qıraqdan, qıraqdan müdaxilə vardı, elə offside var idi. Valə işlər, hamı offside, offside düşkürdü. Təbrik edirik, təbrik edirik, məbrik edirik Füzuli komandası. Çox qəşəng oyun oynadılar və qalib finalə ayrıldılar, qalib oynadılar, qalib gəldilər. Qalib gəldilər, siz də like verin, abone, paylaşın. Oy, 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 buna bax, oy, oy, oy. Başkan belə geyinəcək ki, atdıracaq burada. Oy, oy, xoşum gəldi. Başkana bax, edən başkana. Başkan, mali başkan. Uğurlar Arzu Razıbakı komandasına. Salam, salam. Salam, salam. Arzu Bakı da uğurlar. Yaxşı olacaq, zəyəcək. Nə atdı bu? Like verin, abone, paylaşın.